Türkiye'nin Ordu vilayetinde dəhşətli hadisə baş verib. Publika Az Türkiye mətbuatına istinadla xəbər verir ki, Korgan rayonunda 14 yaşlı oğlan fındıq yığmaq üstündə ailə üzvləri ilə mübahisə edib. O, polis məmuru olan atasının tapancasını götürərək atasına, qardaşına, anasına və nənəsinə ateş açıb. Nəticədə anası Rahiməy və nənəsi Cənnət Gərdək hadisə yerində həyatlarını itiriblər. Atası və qardaşı Muradi ağır vəziyyətə xəstəxanaya yerləşdirilib. Sonuncu xəstəxanada vəfat edib. Faktla bağlı araşdırma aparılır. Azərbaycan Televiziya və Radio Verilişləri GSC-nin inzibati binasında bədbəxt hadisə baş verib. Qurumun Sosial Media və İctimaiyyətlə Əlaqələr Şöbəsindən verilən məlumata görə hadisə bugün qeyd alınıb. GSC-nin ərazisində olan 3 mərtəbəli binada otaqlardan birinin tavanı çöküb, nəticədə yaralanan və Video Materiallar Şöbəsinin texniki işçisi 1996-cı il təvəllüdlü Gülverdi Gülverdiyev həlak olub. Allah rəhmət eləsin.